Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nəcür bəlağa? Mənimə görə iki nəfər hələk və məhf olacaqdır. İfrata varan dost və yalan yapışdıran böhtançi. Təvhid və Allahı tək bilmək onun fikr və xəyala gətirməməyindir. Həlalət onu ittiham etməməyindir. Cəhalət Bən adanlıqla danışmaqda, xeyir olmadığı kimi, hikmət və elimlə susmaqda da xeyir yoxdur. Allah yolunda şəhid olmuş mücahidin savabı, güdrət və imkanı olan, amma iffət ismet göstərən kəsən çox deyil. İffətli şəxsin mələklərdən biri olması daha yaxındır. Qənaət görmə sərvət Allah aləmlərdən öyrətvələri barəsində əhd peyman almayınca, nadanlardan öyrənmələri barəsində əhd peyman almadı. Qardaşların ən pisi insanın ona görə zəhmətə düşdüyü kəsdir. Mömin öz qardaşını qəzəbləndirən zaman ondan ayrılıb. Dörd şey verilmiş şəxs, dörd şeydən məhrum olub. Dua etməyə əmr olunmuş kəsi İstiəni rəva etməkdən məhrum etməzlər. Tövbə etməsi göstərişi verilmiş kəsi tövbəsini qəbul etməkdən namübar etməzlər. İstighfar etməyə məcbur olunmuş şəxsi başlanmaqdan namübar etməzlər. Şükür öyrədilmiş kəsi nemətlərin çoxalmasından məhrum etməzlər. Ruzinin çəsilməsini sədaqə verməklə istəyib əvəz alacağına yəqin və inanı olan kəs Başlanmaqda səxavətli və cömərd olar. Kömək və yardım ehtiyac miqdarında verilir. Möhtədililiyi öz peşəsi edən kəs yoxsuluq olmur. Fürfətən azlığı iki əlimdir. Dostluq etmək ağlın yarısıdır. Qəm-kədər qocalığın yarısıdır. Səbr qəm-güssə miqdarında verilir əmissi bəz zamanı əlini dizinə vuran şəxsin sağlamlıq mərhulu